Hani hele ki ikinci yerde gelir. Deyə bilərik ki, bəlkə də o artıq finala vəsiqə qazandı. Görək, böyük Britaniyalı idmançı nə edəcək? Harry. Bəli, üçlü salto dönməklə yaxşı çıxış elədi. Mürəkkəb bir hərəkət. Özü və məşqçisi də çıxışından razıdır. Və hətta ikinci çıxışını da izləyəcəyik biz. Gördüyümüz kimi yetərincə hündürlüyə qalxmışdı. Hətta dönmə ilə çıxışını başa vurdu. Bir qədər eniş sırasında səhv olsa da hərəkətin mürəkkəbliyi onu azaldır. 14 tam mində 733. Amma ikinci cəhdli olacaq. Daha yaxşı nəticə göstərə bilər. Harry Hepford. Yox. Birinci çıxışı daha yaxşı. Bəli, ikinci çıxışında da mürəkkəb bir hərəkət seçmişdi idmançı. Bəli, qeyd etdiyiniz kimi daha uzaqdır. Təkrərə baxaq. Mində 333 var.